Salam əziz tələbələr. Mikrobiologiya, sanitariya və gigiyena fənindən növbəti mühazirəmizə başlayırıq. Mühazirəmizin bugünkü mövzusu infeksiya və immunitet nəzəriyyəsinin əsasları adlanır. İlk öncə sizi mühazirəmizin planı ilə tanış eləmək istəyirəm. İnfeksiya haqqında təlimin əsasları, patogen mikroorqanizmlərin orqanizmə daxil olması yolları, İnfeksiyanın görünmə şərtləri və orqanizmin vəziyyətinin bu prosesdə əhəmiyyəti, infeksiyon xəstəliyin müddəti, infeksiyanın mənbələri və yayılma yolları, immunitetin növləri, immunitetin fizioloji təbii faktorları, fagositoz haqqında təlim, antigen və antitellər. Bilirik ki, mikroorqanizmlər təbiətdə çox geniş yayılmışlar. Onlar təbiətin ilk canlı varlıqları olmaqla müxtəlif substratlarda çoxalırlar və yayılırlar. Belə ki, mikroorqanizmlərə torpaqda, suda, havada, insan, bitki və heyvan orqanizmlərində rast gəlmək mümkündür. Mikroorqanizmlər ətraf mühitlə qarşılıqlı əlaqəsinə görə iki böyük qrupa bölünür. Saprofitlərə və parazitlərə. Saprofit mikroorqanizmlər adətən ölmüş, məhv olmuş bitki və heyvan qalıqlarında yaşayaraq onların üzvü maddələrini parçalayır, qeyri-üzvü maddələrə çevirirlər. Yəni, mineralizasiya prosesi aparırlar və nəticədə onlar təbiətə xeyir vermiş olurlar. Onlar makroorqanizmlərlə müxtəlif yaşayış formalarında yaşayaraq onlara fayda verirlər bəzən. Bəzən isə saprofit mikroorqanizmlərin xəstəlik törətməsi də müşahidə olunur orqanizmlərdə. Məsələn, süd turşusu bakteriyaları bağırsaqlarda çürüdücü bakteriyaların inkişafına mane olurlar. Bəzi saprofitlər, selluloza parçalayan mikroblar öz sellulotik fermentləri hesabına sellulozanı parçalayır və onu orqanizm tərəfindən mənimsənilə bilən vəziyyətə gətirirlər. Çürüdücü bakteriyalardan bəziləri güclü proteolitik fermentlərə malikdirlər. Onlar zülalları aminturşulara qədər parçalayırlar. Lakin onu da nəzərə almaq lazımdır ki, bu mikroorqanizmlər orqanizmin immunitet sistemi zəiflədikdə orada bir sıra xəstəliklər də törədə bilirlər. Bağırsaq çöpü, məsələn, uşaqlarda və yeni doğulmuş kənd təsərrüfatı heyvanlarında kolientritlər, stafilokoklar, streptokoklar və digər dəridə yaşayan saprofit bakteriyalar irinli iltihab prosesləri törədə bilirlər. Parazitlər isə saprofit mikroorqanizmlərdən fərqli olaraq canlı orqanizmlərdə yaşayırlar. Onlar orqanizmə düşərək qida məqsədi ilə orqanizmin toxuması hüceyrə şirəsi hesabına yaşayır və orada müxtəlif xəstəliklər törədə bilirlər. Parazitlərə patogen xəstəlik törədən mikroblar aid edilir. Onlar yalnız öz sahibinin hesabına yaşamır, təkcə, yəni sahibinin orqanizmində onlar təkcə qidalanmır, eyni zamanda orada müxtəlif maddələr ifraz edərək orqanizmdə bir sıra xəstəliklər törədirlər. Bundan əlavə qeyd elədik ki, mikroorqanizmlər makroorqanizmlərlə qarşılıqlı həyat tərzi keçirlər, müştərək həyat tərzi keçirlər. Bu simbiozun belə növlərinə mutualizm, kommensalizm və parazitizm aiddir. Mutualizm elə yaşama formasıdır ki, bu zaman bir-biri ilə qarşılıqlı əlaqədə olan iki orqanizm öz yaşama proseslərində
qarşılıqlı fayda götürə bilirlər. Məsələn, kök yumruları, bakteriyaları belə mikroorqanizmlərdəndir. Onlar azot fiksə edən bakteriyalar paxlalıların kökündə yaşayaraq həm onlar deməli azotu, molekulyar azotu mənimsəyir və onlar nitritlərə, nitratlara çevrirlər və bitkinin mənimsəyə biləcəyi vəziyyətə gətirirlər və özləri də həmin bitkidən faydalanırlar. Komensalizm həyat tərzi zamanı mikroorqanizm yaşadığı o makroorqanizmə, müştərək yaşadığı makroorqanizmə heç bir ziyan törətmir. Ona ziyan vermir. Bağırsaqlarda yaşayan saprofitlər, dərinin səthində yaşayan koklar buna misal ola bilər. Amma bayaq da qeyd elədim ki, onlar bəzən şərti patogen mikroblara aid edilir. Çünki orqanizmin immun sistemi zəiflədikdə onlar xəstəlik də törədə bilirlər orqanizmlərdə. Və parazitizm də sahibinin hesabına yaşayır və sahibinə mənfi təsir göstərir. Onun demək, həmin makroorqanizmdə bir sıra xəstəliklər törədə bilirlər. İnfeksiya patogen mikroblar orqanizmə daxil olduqda onun tamlığının pozulmasına səbəb olan mürəkkəb bioloji prosesi hesab edilir. Daxili mühitin nisbi sabitliyini bərpa etməyə çalışan orqanizm isə öz mexanizmləri hesabına infeksiyon başlanğıcını məhv etməyə çalışır. Burada biz öz mexanizmləri deyərkən, orqanizmin müdafiə olunması məqsədi ilə mövcud olan mexanizmləri nəzərdə tuturuq. Həmin mexanizmlər, müdafiə mexanizmləri, mərkəzi sinir sistemi vasitəsilə regulyasiya olunur, yəni tənzimlənir. Əgər orqanizmin bu daxili mühitinin nisbi sabitliyi getdikcə daha çox pozulursa və pisləşməyə doğru gedirsə, və həmçinin mərkəzi sinir sistemi artıq bu bütövlüyü qorumaq, tənzimləmək qabiliyyətini itirirsə, bu zaman xəstəlik bütün kliniki əlamətləri ilə üzə çıxır. Yəni, burada klinik əlamət dedikdə temperaturun yüksəlməsi, iştahın itməsi, halsızlıq və digər bu kimi hallar meydana çıxır və burada artıq infeksiyanın gedişində, sonrakı gedişində və onun nəticəsinin əmələ gəlməsində həlledici rol artıq mikroorqanizmlərə məxsus olur. Orqanizmin mühitin şərtləri ilə birlikdə öyrənilməsi infeksiyon prosesinin mahiyyətini düzgün dərk etməyə və həmin xəstəliyə qarşı, infeksiyon xəstəliyə qarşı effektli mübarizə aparmağa imkan verir. İnfeksiyanın baş verməsi bir neçə faktorlardan asılıdır. Bunlardan biri mikrobun patogenliyi və yaxud və eyni zamanda həm də virulentliyindən asılıdır. İkinci, makroorqanizmlərin vəziyyəti. Makroorqanizmin vəziyyəti dedikdə burada əlbəttə ki, makroorqanizmin immun sistemi, immun sisteminin vəziyyəti nəzərdə tutulur. Və bir də ətraf mühitin şərtləri. Ətraf mühitin şərtlərini də əlbəttə infeksiyanın yayılmasında çox böyük rolu vardır. Biz birinci mikrobun patogenliyi haqqında danışaq. Patogenlik müəyyən növün uyğun şərtlər daxilində onun üçün xarakterik infeksiyon xəstəlik törətməsidir. Buna görə də patogenlik onun növ əlaməti hesab edilir. Və irsən mikroorqanizmlərdə irsən keçir. Ona görə də biz ona deyərik ki, genotipik əlamət hesab olunur patogenlik. Çünki həmin xüsusiyyət genomda möhkəmlənmişdir və irsən ötürülür, nəsildən nəslə ötürülür. Deməli, patogenliyin bu nəsildən nəslə ötürülməsi həm də virulentlik əlaməti ilə çox sıx bağlıdır. Virulentlik mikroorqanizmin ştamının patogenlik dərəcəsidir. Yəni, individual həm də əlamətidir onun. Yəni, məsələn, tutaq ki, bir misal gətirim, Sibir xorasının batsili
yani Bacillus anthracis patogen mikroorganizmdir. O Sibir xorası xəstəliyini törədir. Lakin kulturanın bir ştamı xəstəliyi törətdikdən 96 saat sonra ölüm baş verirsə, digər ştamı xəstəlik törədəndən sonra 6-7 gün sonra ölüm hadisəsinə deməli müşahidə olunmuşdur. Buna görə də demək olar, buradan belə bir nəticə çıxarmaq olar ki, birinci ştamın virulentliyi ikinciyə nisbətən daha yüksəkdir. Deməli burada həmin virulentlik, yəni o patogenlik dərəcəsi nə qədər sürətlə yoluxdurması, mikroorqanizmi, makroorqanizmi bu individual xarakter daşıyır. Hər bir ştam üçün, növ üçün, irq üçün individual xarakter daşıyır. Yəni o az da ola bilər, çox da ola bilər. Mikrobun virulentliyi laboratoriyada həssas heyvan orqanizmlərindən keçirməklə artırıla bilər. Həssas mikroorqanizmlərdə bunu vurğulamaq istəyirəm. Çünki həssas olmayan orqanizmlərdən keçdikdə əksinə virulentlik azalır. Ardıcıl olaraq həmin xəstəliyin, infeksion xəstəliyin törədicisi bir sıra heyvanlarda ardıcıl olaraq yoluxdurulur. Yoluxdurulmuş heyvanın ölümündən sonra ondan ayrılmış mikroblar növbəti heyvana yoluxdurulur, həssas heyvana. Həssas orqanizmə malik olan heyvana yoluxdurulur və beləliklə də getdikcə virulentlik artır. Yəni patogenliyi, həmin mikrobun patogenliyi artır. Təbii şəraitdə də bakteriyaların virulentliyi qəbul edici orqanizm vasitəsilə, yəni birinci ilk yoluxan orqanizm vasitəsilə digər sağlam orqanizmə keçirməklə də artırıla bilər. Bu təbii yolladır. Buna görə də yoluxucu xəstəliyə tutulmuş orqanizm dərhal izolyasiya olunmalıdır ki, sağlam orqanizmlər həmin xəstəliyə tutulmasın, yoluxmasın. Mikrobun virulentliyi laboratoriya şəraitində yüksək temperaturda və qida mühitlərinə müxtəlif kimyəvi maddələr əlavə etməklə azaldıla bilər. Burada o müxtəlif kimyəvi maddələr deyərkən biz öküz ödü, karbol tursunun zəif məhlulu kimi maddələr nəzərdə tutulur. Və bu öküz ödündən istifadə etməklə məhz vərəm üçün aşı vaxtı ilə hazırlanmışdı. Aşının hazırlanmasında bu öküz ödündən istifadə edilmişdi. Bu prinsipə əsaslanan zəiflədilmiş canlı vaksinlər hazırlanır həmin prinsipdən və yoluxucu xəstəliklərə qarşı istifadə olunur. Mikrobun virulentliyi təbii şəraitdə azaldılması təbii şəraitdə də baş verə bilər. Yəni biz əvvəlki dərslərimizdən də bilirik ki, günəşin ultrabənövşə şüaları mikroorqanizmlərə öldürücü təsir göstərir. Lakin əgər öldürücü təsir nədir? Ölüm dozasından biraz aşağı dozada ultrabənövşə şüaların aşağı dozasında təsir olunsa mikroorqanizmlərə, bu zaman onlarda ölüm halı baş vermir. Ancaq deməli onların müxtəlif mutant formaları, mutasiyalar baş verir daha doğrusu onların genində və virulentlikləri bununla da zəifləyir. Bundan başqa quruma və digər yollarla da təbii şəraitdə onların virulentliyi azala bilər. Beləliklə, patogenlik ölçüsü olan virulentlik dəyişkən kəmiyyətdir və o arta və azala bilər. Hətta bəzən virulentlik əlaməti yox ola bilər. Xəstəlik törədən mikroorqanizmlər, mikrobun xüsusi keyfiyyət göstəriciləri patogenlik hesab edilir və patogenlik bəzən aqressivlik və orqanizmə toksiki təsirdə daha güclü üzə çıxır aqressivlik prosesində. Aqressivlik nə deməkdir? Mikrobun orqanizmin göstərdiyi əlverişsiz təsirlərə qarşı həmin orqanizmdə yaşamaq, çoxalmaq, yayılmaq qabiliyyəti deməkdir. Biz burada orqanizmin əlverişsiz təsirlər deyəndə orqanizmin mikroorqanizmə qarşı göstərdiyi müdafiə mexanizmləri, müdafiə vasitələri nəzərdə tutulur. Yəni immunitet, orqanizmin immuniteti burada nəzərdə tutulur. Bəzi patogen mikroblar orqanizmdə və ya süni qida mühitlərində çoxalaraq
həll olan məhsullar əmələ gətirirlər. Bu məhsullar aqresinlər adlanır. Aqresinlər orqanizmə mənfi təsir göstərmir. Yəni, orqanizm üçün, makroorqanizm üçün ziyanlı deyirlər. Lakin, əgər onu uyğun mikrobun ölümcül olmayan dozasına əlavə etsək, ölümcül infeksiyaya səbəb ola bilər. Bir də dedik, patogenlik, toksiklik nəticəsində, toksiklik təsirində də üzə çıxır patogenlik əlaməti. Toksiklik patogen mikrobun orqanizmə zərərli təsir göstərən zəhərli maddə istehsal etmək və ifraz etmək qabiliyyətinə deyilir. Ümumiyyətlə, toksinlər, mikroorqanizmlərin ifraz elədiyi toksinlər iki qrupa bölünür, ekzotoksin və endotoksinlər. Ekzotoksinlər canlı mikrobların orqanizmdə və ya qida mühitində ifraz etdiyi zəhərli maddələrdir. Onlar çox zəhərlidirlər. Məsələn, Clostridium tetanusun, tetaninin ifraz elədiyi 0,5 ml maye toksini və ya Botulinusun, Clostridium botulinusun 0,1 ml toksini Gvineya donuzuna öldürücü təsir göstərir. İnsana həmin Botulinus toksininin 0,100 ml/25 g miqdarındakı toksini öldürücü təsir göstərir ki, bu da kobranın zəhərinin öldürücü dozasından 20 dəfə, strixnin adlanan kimyəvi maddənin öldürücü dozasından isə 150 dəfə kiçik rəqəmdir. Toksin əmələ gətirmə qabiliyyətinə malik olan patogen mikroblar toksigen mikroblar adlanır. Temperaturun və işığın təsiri ilə ekzotoksinlər parçalanırlar. Bəzi kimyəvi maddələrin təsiri ilə onlar neytrallaşırlar, təsirsiz hala gətirilirlər. Endotoksinlər mikrob hüceyrəsi ilə möhkəm əlaqədədir. Yəni, ekzotoksinlərdən fərqlənirlər endotoksinlər. Onlar mikrob hüceyrəsi ilə möhkəm əlaqədədirlər və yalnız onun ölümündən sonra azad ola bilir. Yüksək temperatura hər zaman davamlıdırlar endotoksinlər. Onlar termostabildirlər. Və bir neçə saat qaynatdıqdan sonra, yalnız ondan sonra parçalana bilirlər. Bakterial ekzotoksinlər isə onların qeyd elədik ki, çox zəhərlidirlər və canlı orqanizmlərə öldürücü təsir göstərirlər, ölümcül təsir göstərirlər. Onların zəhərli təsirini həm də bir sıra fermentlər daha da zəhərli təsirini artırmağa köməklik göstərirlər. Məsələ, belə fermentlərə misal olaraq lesitinaza fermentini, kollagenaza fermentini və hialuronidaza fermentini göstərə bilərik. Lesitinaza fermenti qeyd etmək istəyirəm, bu eritrositləri parçalayır. Hialuronidaza fermenti hialuron turşusunu parçalayır. Kollagenaza fermenti kollageni parçalayır. Yəni, birləşdirici toxumaların növləri olan kollageni parçalayır. Yəni, bu fermentlər həyat əhəmiyyətli birləşmələri parçalayaraq orqanizmə mənfi təsir göstərir. Bu, təkamül prosesində patogen mikroorqanizmlərin əldə etdiyi çox mühüm bir uyğunlaşmadır. Onların patogen həyat şəraitini uyğunlaşması üçün çox əhəmiyyətlidir. Bəzi tədqiqatçıların müəyyən etdiyinə görə patogen bakteriyaların bəziləri, difteriya, stafilokoklar, streptokoklar, onlar dezoksiribonukleaza fermenti istehsal eləmək qabiliyyətinə malikdirlər. Həyat fəaliyyəti prosesində patogen mikroblar onların virulentliyini şərtləndirən başqa maddələr də ifraz edirlər. Patogen mikroorqanizmlərin orqanizmə daxil olma yolları haqqında indi bir neçə kəlmə demək istəyirəm. Birincisi, patogen mikroorqanizm orqanizmə hansısa yolla daxil olur. Həmin yol giriş qapısıdır. Giriş qapısı adlanır infeksiyanın giriş qapısı. Onlar orqanizmdə selikli qişa, burunun selikli qişası, ağızın selikli qişası, gözün selikli qişası, zədələnmiş dəri, sidik cinsiyyət yolu vasitəsilə baş verə bilər. Təbii şəraitdə yoluxma alimentar yolla,
həzm orqanları vasitəsilə, yəni qida yolu ilə baş verir. Qidaya və ya suya patogen mikroorqanizmlər düşdükdə və yaxud da patogen mikroorqanizmlərin toksini düşdükdə bu zaman insan orqanizmi xəstəliyə yoluxur, infeksiyaya yoluxur. Patogen başlanğıc, yəni o mikroorqanizmin özü ağızın zədələnmiş, bəzən də zədələnməmiş, məsələn, bursilyoz zədələnməmiş qişadan, ağızın qişasından deməli yoluxa bilir insana. Burunun, gözün, sidik cinsiyyət yolu, dəri və s. ilə orqanizmə nüfuz edir. Orqanizmə düşən patogen mikroorqanizmlərin taliyi, orqanizmin vəziyyəti və törədicinin virulentliyindən xeyli dərəcədə asılıdır. Və buna görə də onlar müxtəlif olurlar. Çünki həm virulentlik müxtəlif olur, həm də onun yoluxdurduğu orqanizmin vəziyyəti müxtəlif olur. Yəni, onun immun sisteminin müqamət göstərmək qabiliyyətinin zəif və ya çox olması buna mütləq təsir göstərir. Bəzi mikroblar müəyyən orqanlara qan vasitəsilə düşərək həmin orqanın toxumasında ləngiyir, çoxalır, toksin ifraz edir və xəstəlik törədir. Məsələn, vərəm törədicisi. Bildiyinizə görə, vərəm törədicisi ağciyər toxumalarında yaşayır və o çoxalır və həmin ağciyər toxumalarını zədələyir. Klinik əlamətlərindən və mikrobun orqanizmdə lokalizasiyasından, yəni orada yerləşməsindən asılı olmayaraq, istənilən infeksiyon, xəstəlik bütün orqanizmi xəstələndirir. Yəni, tək o həmin orqanı deyil, tutaq ki, vərəmə tutulmuş insanın təkcə ağciyərləri zədələnmir, onun ümumilikdə bütün bədəninə ağır təsir göstərir həmin infeksiya və bütün bədənin haldan düşməsinə, əziyyət çəkməsinə gətirib çıxarır. Əgər patogen mikroorqanizm qana düşübsə və orada sürətlə çoxalaraq tez bir zamanda bütün digər daxili orqanlara və toxumalara keçə bilirsə, belə infeksiya forması septisemiya adlanır. Mikroblar qanda müvəqqəti olaraq, yəni keçid yolu kimi istifadə edirsə və həssas hər hansı başqa orqana keçib orada çoxala bilirsə, belə infeksiya bakterimiya adlanır. Bəzən isə mikroblar orqanizmə düşdükdə yalnız zədələnmiş toxumalarda qalır, çoxalır və toksin ifraz edir. Həmin toksin qana keçərək ümumi ağır zəhərlənməyə səbəb ola bilir. Məsələn, tetanus, bədxasiyyəli şiş, ödem və ya ödem və digər xəstəliklərdə bu hal müşahidə edilir ki, buna da bu prosesə də toksemiya deyilir. Həmin infeksiya toksemiya adlanır. Mikrobun orqanizmdən azad olması da, yəni kənara düşməsi və başqalarını yoluxdurması üçün orqanizmdən bir yolla azad olmalıdır. Bu da müxtəlif yollarla baş verə bilər. Bu ya tüpürcək vasitəsilə, bəlğəm vasitəsilə, sidik, nəcis və süd vasitəsilə baş verə bilər. İnfeksiyanın, infeksiyon prosesin görünməsi üçün mikrobun minimal yoluxma dozası vacibdir. Lakin orqanizmə nə qədər çox mikrob düşərsə, xəstəlik bir o qədər tez inkişaf edə bilir. Mikrob, onun virulentliyi nə qədər çox yüksək olarsa, klinik əlamətləri də tez üzə çıxar. İnfeksiyanın giriş qapısının da bu zaman çox böyük əhəmiyyəti vardır. Məsələn, buna bir misal göstərək, giriş qapısının əhəmiyyətli olub-olmadığını müəyyən eləmək üçün belə bir təcrübə aparılmışdı. Qvineya donuzunun ağciyərinə bildiyinizə görə əksər təcrübələr, xüsusilə laboratoriya şəraitində aparılan təcrübələr həmişə heyvanlar üzərində aparılır. Qvineya donuzunun ağciyərinə 1-2 vərəm mikrobu yeritdikdən sonra artıq xəstəlik baş verir. İnfeksiyon prosesi başlayır və xəstəlik baş verir. Ancaq əgər həmin mikrobu, eyni mikrobu dəri altı inyeksiya yolu ilə daxil ediriksə, bu zaman canlı mikrobun sayı 800-ə qədər olmalıdır. Yəni, 800 olmalıdır. Ondan aşağı olduqda infeksiyon proses baş verə bilmir və yaxud da gecikir. Bu, demək, burada məqsəd ondan onu sizin nəzərinizə çatdırmaq istəyirəm ki, deməli, əgər tutaq ki, vərəm çöplərinin giriş qapısı birbaşa hansı orqana, hansı orqanda xəstəlik törədəcəksə, ora yeridildikdə, orada 1-2 mikrob kifayət eləyir. 1-2 hüceyrə burada aydındır ki, nəzərdə tutulur.
Amma demək dəri altı vasitəsilə yeritdikdə bunun üçün ona 800 ən azı mikrob lazımdır ki, bu xəstəlik törədici baş versin. Deməli, giriş qapısının doğrudan da çox böyük əhəmiyyəti vardır. Xəstəliyin baş verməsinin vacib şərtlərindən biri də orqanizmin, yəni o xəstəliyə yoruxmuş makroorqanizmin həssaslığından asılıdır. Məsələn, iribuynuzlu heyvanlarda at saqqosuna, heyvanlar at saqqosuna yoluxmur, donuz vəbası isə insana yoluxmur. Deməli, burada xəstəliyə tutulmamaq qabiliyyəti var orqanizmin. Və o, əgər yüksək səviyyədədirsə və müdafiə sistemi yüksək səviyyədədirsə və bir də bu, deməli, təbiətən anadan gəlmə, əmələ gəlmiş immunitetdir ki, onlar insan, deməli, patogen mikroorqanizmlərlə yoluxmanın qarşısını alır. İnfeksiyon xəstəliyin müddəti. İnfeksiyon mikrob deməli infeksiyon proses mikrob orqanizmə yeridiləndən sonra dərhal sonra baş vermir. Yəni həmin dəqiqə biz o prosesi hiss eləyə bilmirik. Hal-hazırda indi bizim şahidi olduğumuz bu pandemiya halında hər gün verilən məlumatlara əsasən siz də məlumatlanırsınız və görürsünüz, şahid olursunuz ki, gizli proses gedir. Ən azı bir 2 həftə, 14 gün insanlar karantində ona görə saxlanılır ki, 14 gün ən azı müddətində bu xəstəliyin əlamətləri üzə çıxmır. Yəni onun inkişafı gizli gedir. Müəyyən müddət keçdikdən sonra artıq üzə çıxır və o xəstəliyin haqqında deməli gözə görünə bilən əlamətlər meydana gəlir. Yəni klinik əlamətlər deyirlər bunlara. Mikrobların orqanizmə düşdüyü vaxtdan ilkin klinik əlamətlərin üzə çıxmasına qədər keçən müddət inkubasiya dövrü və ya gizli dövr adlanır. İnkubasiya müddətinin davamlığı bir sıra amillərdən asılıdır. Bunlardan deməli mikrobun virulentliyi, infeksiyanın giriş qapısı, orqanizmin özünün makroorqanizmin vəziyyəti, ətraf mühit amilləri təsir göstərir. Məsələn, bu gizli dövr dediyimiz dövr müxtəlif mikroorqanizmlərdə müxtəlif müddətdə davam edir. Elə mikroorqanizm var ki, bunlar da bir neçə həftə davam edir, eləsi var bir ay davam edir, bəzilərində isə bu bir ildən artıq da davam edə bilər. Məsələn, vərəmdə bu bir ildən artıq davam edir bu proses, yəni inkubasiya dövrü. İnkubasiya dövründə yeridilmiş mikroblar çoxalır, orqanizmə ya yeridilmiş süni şəkildə ya da yoluxmuş, deməli təbii yoldan yoluxduqdan sonra mikroblar çoxalır. Orqanizmdə müxtəlif mürəkkəb bioloji dəyişikliklər həyata keçirir və son nəticədə klinik əlamətlər meydana çıxır. İnfeksiyanın davam etmə müddətinə görə infeksiya 3 qrupa bölünür. Kəskin infeksiya, qısa müddətli infeksiya və xroniki infeksiya. Onu da qeyd eləmək istəyirəm ki, əksər infeksiyalar kəskin infeksiyalara aid edilir. Qısa müddətli infeksiyalara misal olaraq, məsələn, vəba infeksiyasını, Sibir xorası, tabaq və yaxud da ağız yarası deyirlər bunun başqa adına, bu infeksiyalar qısa müddətli infeksiyalar hesab edilir. Xroniki infeksiyalar, yəni uzun müddət davam edən infeksiyalar orqanizmdə, bildiyiniz kimi bu sizin əksər deməli insanların tanıdığı vərəm xəstəliyidir, vərəm infeksiyasıdır və bursilyoz infeksiyalarıdır ki, bunlar xroniki hala keçir və uzun müddət ona həm müalicəsi də uzun müddətli vaxt tələb edir. Həm də ümumiyyətlə orqanizmdə onlar uzun müddət yaşaya bilir. Əksər infeksiyalarda qeyd elədim ki, kəskin infeksiyalara aid edilir. İnsan və heyvanlarda müşahidə edilən infeksiyon xəstəliklər tək-tək hallarda əgər baş verirsə, bu sporadik hal adlanır. Sporadik infeksiya adlanır. Əgər deməli yoluxma zamanı bu infeksiya tez bir zamanda kifayət qədər əhalinin yaşadığı məntəqələri, çoxlu əhali yaşayan məntəqələri əhatə edirsə, bu hal deməli epidemiya adlanır.
Heyvanlar arasında ise epidemiya yayılarsa, yani çok geniş şekilde yayılarsa, buna epizootiya deyilir. Böyle bir ad verilmişti. İnfeksiyon hastalıklar təbiyyatına göre diğer hastalıklardan aşağıdakı xüsusiyyətlərinə göre farklıdır. Yani bak, hastalıklar törədicisinin canlı olmasına göre infeksiyon hastalık, yani canlı yoluxdurucusunun olmasına göre diğer hastalıklardan farklıdırlar. İnkubasiya dövrünün müddətinə göre diğer hastalıklardan farklıdırlar. Sonra hastaların immunitetine göre farklıdırlar. Hastaların mesela hemşe heç də eyni mikroorganizma, patogen mikroorganizma yoluxmuş orqanizmdə heç də həmişə xəstələnmələr baş vermir. Yəni, əmələ gəlməyə bilər. Bu, həmin orqanizmin immun sistemindən də xeyli dərəcədə asılıdır. İnfeksiya mənbələri nədir? İnfeksiya mənbələri biz əvvəlki mühazirələrimizdə qeyd eləmişdik ki, yəni torpaq haqqında, su haqqında, hava haqqındakı onlar infeksiya mənbəyi ola bilərlər. Və ən çox infeksiya mənbəyi, ən deməli daha çox növ müxtəlifliyinə, patogen növlərin də deməli daha çox yayıldığı yer torpaq hesab edilir. Çünki orada qeyd eləmişdik ki, torpaq daha çox qida maddələrinə malikdir. Orada hər cür şərait var infeksiyanın inkişaf eləməsi, yaşaması üçün, çoxalması üçün. Yəni orada həm rütubət var, həm mühitin reaksiyası var, həm deməli aerob və anaerob mikroorganizmlərin yaşanması üçün şərait var və eyni zamanda günəş şüalarının ultrabənövşəyi öldürücü təsirindən, şüalarının öldürücü təsirindən qorunmaq üçün bir vasitədir torpaq mikroorganizmlər üçün və s. Yəni mikroorganizmlər üçün yayılması, çoxalması üçün ən yaxşı, əlverişli, mümbit şərait torpaqda var. Ona görə də torpaqda bu infeksiyon xəstəliklərin törədiciləri çox yayılmışlar. Bunların da içərisində bildiyiniz kimi Clostridium cinsinin nümayəndələri, məsələ Botulinus, Clostridium tetani, tetanus xəstəliyinin törədicisi və qazlı qangrena törədicisi və Sibir xorasının törədiciləri torpaqda daha çox yayılmışdır və bildiyinizə görə torpaq qida məhsullarının patogen mikroorqanizmə ona görə də yoluxma mənbəyi ola bilir. Qida məhsullarının burada torpaqda becərilən kənd təsərrüfat bitkilərindən nəzərdə tutulur. Onlarla heyvanlar qidalanarkən yoluxur. İnsanlar onu həmin meyvə tərəvəzlərdən və yaxud da demək bostan bitkilərindən istifadə edərkən yoluxa bilər. Bunun üçün əlbəttə ki, onların qarşısı alınması üçün ən birinci növbədə gigiyenik qaydalara, gigiyenik şərtlərə əməl olunmalıdır. Əgər infeksiya torpaq vasitəsilə keçirsə, torpaq buna torpaq infeksiyaları deyilir və yaxud da torpaqda yaşayan mikroorqanizmlərdən yoluxursa insan, bu torpaq infeksiyası adlanır. Su qeyri-təmiz halda qəbul edildikdə insan və heyvanlar su vasitəsilə də təbii ki, patogen mikroorqanizmlərə yoluxa bilir. İnfeksiyanın törədicisi həm də hava vasitəsilə də keçə bilər. Belə infeksiya aerogen infeksiya adlanır. Yenə də bugünkü pandemik halı əmələ gətirən COVID-19 virusu haqqında demək istəyirəm. Onlar aerogen deməli infeksiyalar hesab edilir. Çünki havada deməli hava damcı yolu ilə respirator yolla yoluxa bilən mikroorqanizmlərdir. İnfeksiyon xəstəliklərin mənbələri dedik, torpaq, hava və su ola bilər. Eyni zamanda heyvanlar da infeksiyon deməli xəstəliklərin mənbəsi kimi çıxış eləyə bilirlər. Bəzən o insanlardan, heyvanlardan insanlara bir sıra yoluxucu xəstəliklər keçə bilir. Toz hava yolu ilə keçən infeksiyalarda iki cür, deməli, onun iki fazası müəyyən edilmişdir. Birincisi toz yolu ilə keçən infeksiyalar, bir də hava damcı yolu ilə keçən infeksiyalar. Toz infeksiyalarında nəfəs alma zamanı havadakı toz dənələrinin üzərində olan mikroblar orqanizmə daxil olur. Və toz infeksiyasında daha təhlükəli infeksiya törədiciləri olurlar, orqanizmə yoluxurlar. Çünki onlar
quraqlığa, qurumaya daha davamlı mikroblardır və yaxud da onların sporlarıdır. Əksərən bu patogen mikrobların sporları şəklində olur və spor əmələ gətirməyənlərdən isə, məsələn, vərəm çöpləri də həmin yolla insanlara yoluxa bilir. Damcı infeksiyası isə hava damcı yolu ilə keçən infeksiya. Bilirik ki, insan asqıranda, öskürərkən, hətta adi belə danışarkən belə, mahnı oxuyarkən və s. ağızdan çıxan damcılar, o selik qarışıq damcılar, nəmli damcılar, onlar içərisində mikrob daşıyır. Və həmin mikrob, yəni mikroorqanizm, əgər patogen mikroorqanizmdirsə, xəstəlik keçirən bir insanın ağzından çıxırsa və yaxud da burunun selikli qişasından kənara atılırsa, bu təhlükə törədir ətrafdakı sağlam insanlar üçün. Və onlar havada 4-48 saat müddətinə sağlam qala bilirlər, yaşaya bilirlər, çoxala bilirlər ki, bu müddətdə kifayət eləyir ki, həmin mikroorqanizmlər sağlam orqanizmlərə yoluxsun, düşsün və orada inkişaf eləsin. Və buna görə də həmişə xəstəliyə yoluxmuş insanlar, infeksiyon xəstəliklərə yoluxmuş insanlar, buraya qrip və hal-hazırdakı koronavirus və digər xəstəliklər aiddir ki, hava damcı yolu ilə keçən xəstəliklər, hətta vərəm xəstəliyi də aiddir ki, o insanlardan kənar olmağa çalışmaq, bir də həmin xəstələr izolyasiya mütləq olunmalıdırlar ki, sağlam insanları yoluxdurmasınlar. Bir çox infeksiyalar xəstə heyvanların zərərsizləşdirilməmiş südündən qan soran həşəratlar vasitəsilə də keçə bilir. Bunlara transmassiv o həşəratlar vasitəsilə keçən infeksiyalar transmassiv infeksiyalar adlanır və kontakt infeksiyaları da mövcuddur. Təbiətdə deməli, məsələn, bir çox infeksiyalar heyvanlardan insana keçir. İnsanlar və heyvanlar üçün ümumi olan infeksiyon xəstəliklər var ki, onlar antropozoonoz adını almışlar. Məsələn, Sibir xorasıdır, vərəmdir, brusilyozdur, quduzluq xəstəliyi, dabaq və s. xəstəliklər, bunlar antropozoonoz xəstəliklərdir. Yəni, həm insanlarda, həm də heyvanlarda baş verə bilən infeksiyon xəstəliklərdir. İnsanların yoluxması belə xəstəliklərdə heyvanlardan baş verir, yəni heyvanlarla kontakt zamanı və yaxud da onların deməli, heyvan mənşəli məhsullarla qidalanma zamanı baş verə bilər. Burada insanın rolu, yəni bu xəstəliklərin sağlam heyvanlara keçirməkdə insanın rolu əhəmiyyətsiz dərəcədədir. Yəni, adətən heyvandan insana keçir belə xəstəliklər. Belə xəstəliklər, deməli, antropozoonoz xəstəliklərə yoluxma insanların heyvanlarla təması zamanı, qeyd eləmişdim kontakt zamanı, heyvanlara qayğı göstərdiyi zaman və heyvan mənşəli xam mallardan istifadə etdiyi zaman, məsələn, dərinin emalı zamanı, dərinin soyulması və s. və ya heyvan mənşəli qida məhsullarla qidalanan zaman, süd, ət, ət məhsulları, süd məhsulları və s. bu cür deməli, məhsullarla qidalanan zaman keçə bilər. İnsanlar arasında infeksiyanın baş verməsi və yayılması xeyli dərəcədə sosial-iqtisadi şəraitdən də asılıdır. Yəni, əhalinin maddi və iqtisadi təminatı, əhali arasında əgər vaxtında aparılan profilaktik və müalicə tədbirləri infeksiyon xəstəliklərin əhəmiyyətini, deməli, əhəmiyyətli yayılmasını azaltmağa xidmət edir və doğrudan da onların azalması ilə nəticələnir. Bakteriya və virus daşıyıcıları infeksiyanın gizli vəziyyətində insanlar və heyvanlar ola bilirlər. Yəni, infeksiya gizli getdikdə və yaxud da daha doğrusu inkubasiyon dövr keçdikdə daha çox onlar, deməli, insanlar və heyvanlar virus daşıyıcı və yaxud da bakteriya daşıyıcı ola bilirlər. Çünki birincisi ona görə ki, əvvəlcə yoluxan zaman əksər insanlar da və heyvanlarda da bu müşahidə olunmadığına görə onlar daha çox başqa deməli, canlılarla təmasda olurlar və beləliklə də infeksiyanı yoluxdururlar. Bəzi infeksiyalar var ki, onlar deməli, orqanizmə yoluxur və yoluxduqdan sonra müəyyən ya qısa müddətdə, ya deməli, onlar uzun müddətdə
bakteriya daşıyıcısı olurlar və yaxud da virus daşıyıcısı olurlar. Məsələn, vərəm xəstəliyində bu uzun müddətli deməli, daşıyıcı rolunu oynaya bilir. Bakteriya daşıyıcılığı sağlam heyvan və insanlarda da ola bilir. Çünki, məsələ, bəzi tədqiqatlar göstərir ki, donuzların udlağının selikli qişasında tez-tez paratif törədicisinə, insanlarda isə vərəm çöplərinə rast gəlinir. Halbuki həmin insan və yaxud da həmin heyvan o xəstəliyə yoluxmamışdı və o xəstəliklə infeksiyon xəstəlik keçirməmişdi. Ancaq onlarda analiz zamanı həmin infeksiya törədiciləri nə rast gəlinir. Deməli, onlar daşıyıcı rolunu oynayırlar. İnfeksiyon xəstəliyə tutulmasalar da daşıyıcı rolunu oynayırlar. İnsan və heyvanlar simptomsuz infeksiyalarında bakteriya daşıyıcısı ola bilər. Yəni, insan və heyvan orqanizm xəstəliyi o qədər yüngül keçirir ki, onun əlaməti onlarda görünmür. Və beləliklə də onlar infeksiya daşıyıcısı olurlar. İmmunitet orqanizmin yoluxma başlanğıcına və ya zərər verən toksinlərə yoluxdurduğu hansı mikroorqanizmə ki makroorqanizm yoluxmuşdu onun ifraz elədiyi toksinə qarşı xəstəliyə tutulmamaq qabiliyyətidir immunitet. Xəstəliyə tutulmamaq qabiliyyəti nə deməkdir? Orqanizmin irsi yolla keçən və individual olaraq əldə etdiyi, qazandığı uyğunlaşmalar hesabına mikrobun orqanizmə daxil olmasının, çoxalmasının qarşısının alınması, həmçinin onların ifraz etdiyi maddələrin təsirsizləşdirilməsidir. Yəni, orqanizm maksimum dərəcədə patogen mikrob və yaxud da onun toksini orqanizmə düşürsə, həmin makroorqanizm maksimum dərəcədə onu təsirsizləşdirməyə çalışır. Həmin deməli, infeksiyon başlanğıcı öldürməyə, məhv eləməyə çalışır və bunun üçün də bütün orqanizmində fəaliyyət göstərən mexanizmlər işə düşür. Orqanizmə düşən xəstəlik törədən bakteriyalar və onların ifraz etdiyi toksinlərlə mübarizə nəticəsində onda bir sıra mürəkkəb bioloji proseslər gedir. Həmin proseslər nəticəsində bir sıra müdafiə funksiyasını həyata keçirən maddələr əmələ gəlir ki, bu zaman burada deməli, həmin hadisələrə fagositor fəaliyyət, antibakterial, antitoksiki fəaliyyət, orqanizmin digər müdafiə uyğunlaşmalarının fəaliyyəti güclənir. İmmunitetin əmələ gəlməsində bütöv orqanizm iştirak edir. Yəni, ayrı-ayrı orqanlar deyil, ayrı-ayrı toxumalar deyil, bütöv bir orqanizm səfərbər olunur immunitetin əmələ gətirmək üçün, o immun mexanizmləri işə salmaq üçün bütün orqanizm səfərbər olunur. Və bütün bu mexanizmi isə mərkəzi sinir sistemi tənzimləməklə həyata keçirilir. Orqanizmin immun vəziyyəti infeksiyon proses və ya süni immunizasiya, yəni aşı edilmə, vaksin vurulma və s. İmmunizasiyanın təsiri altında orqanizmin fizioloji yenidən qurulması deməkdir. Yəni, orqanizmin immun vəziyyəti orqanizmin həmin proseslər nəticəsində ya süni immunizasiya, ya infeksiyon proses nəticəsində orqanizmin fizioloji prosesləri sanki yenidən qurulur. Pavlov xəstəlik törədən qıcıqlandırıcıların orqanizmə təsirini belə təsəvvür edirdi. O deyirdi ki, fövqəladə qıcıqlandırıcılar xəstəlik törədən səbəb olaraq orqanizmin müdafiə sisteminin spesifik qıcıqlandırıcılarıdır və uyğun xəstəlik törədən səbəblərlə mübarizə üçün nəzərdə tutulmuşdur. Həmin qıcıqlandırıcılar, yəni mikroblar, patogen mikroorqanizmlər, xəstəlik törədənlər və onların toksinləri orqanizmə daxil olanda orqanizmdə təbii olaraq oyanma baş verir və mürəkkəb orada bioloji dəyişikliklər baş verir. Yəni, həmin mikroorqanizmlə, həmin patogenlə mübarizə aparmaq üçün müxtəlif dəyişikliklər baş verir. İmmunitetin yaranmasında ətraf mühit faktorlarının təsiri danılmazdır. Ətraf mühit faktorları çox böyük rol oynayır. Məsələn,
qızdırılma, çox soyudulma və yaxud da həddən artıq yorğunluq, stres, müdafiə amillərinin sintezini zəiflədir. Yəni, orqanizmə çox mənfi təsir göstərir xəstəliklə mübarizə aparmaqda. Orqanizmin immuniteti azalması, immunitet aktivliyinin azalması zəif qidalanma zamanı da müşahidə edilir. Ona görə baxal hazır ki, pandemiya vəziyyətində yenə də təkrar edirəm ki, indiki vəziyyətdə kütləvi informasiya vasitələrində həkimlərin, digər mütəxəssislərin verdiyi demək, tövsiyələrə görə stres, qorxu, pis qidalanmaq, yəni keyfiyyəti aşağı olan qida məhsullarlə qidalanmaq immun sistemin zəiflədir və həm koronavirusla mübarizəni də orqanizmin mübarizəsini də zəiflədir. Pis qidalanmanın burada çox böyük rolu vardır. Qidada mütləq vitaminlər, xüsusilə A və C vitaminləri, fosfor və kalsium duzları kifayət qədər olmadıqda immun sistem zəifləyir. Buradan belə nəticə çıxarmaq olar ki, yoluxucu xəstəliklərə qarşı həyata keçirilən çoxlu sayda spesifik tədbirlərlə yanaşı, burada spesifik tədbirlər deyərkən vaksinasiya və digər tədbirlər nəzərdə tutulur. Bunlarla yanaşı, istehsal olunan qida məhsullarının yüksək qidalıq dəyərinə malik olması, onda insan orqanizmin üçün vacib olan maddələrlə zəngin olması vacib məsələdir. Tam dəyərli qida məhsulları qiymətli profilaktik müalicə faktoru hesab edilir. İmmunitetin bir neçə növü müəyyən edilmişdir. Təbii və ya anadan gəlmə və bir də qazanılmış immunitet. Qazanılmış immunitet passiv və aktiv olmaqla iki qrupa bölünür. Anadan gəlmə immunitet insan orqanizminin və ya heyvanların ayrı-ayrı növlərinin infeksiyon xəstəliklərdən bəzilərinə yoluxmaması ilə xarakterizə olunur. Yəni, ümumiyyətlə, anadan gəlmə həmin orqanizmlər müəyyən xəstəliklərə yoluxmurlar. O, orqanizmin bioloji xüsusiyyətlərindən asılıdır və irsən keçir. Anadan gəlmə immunitetə misal olaraq iribuynuzlu heyvanın insanda olan qızılcaya qarşı davamlılığını göstərmək olar. Yəni, onlar insanlarda keçirilən bu qızılca xəstəliyinə heç vaxt tutulmurlar. Bunlar yalnız insanlarda baş verən infeksiyon xəstəliklərdir və indi onu da qeyd edəcək ki, bu infeksiyon xəstəlik əmələ gətirdiyi immunitet həmin xəstəliyə qarşı ömür boyu insanda qalır. Yalnız bir dəfə tutulur həmin xəstəliyə. Növ immuniteti eyni zamanda bir neçə infeksiyaya qarşı da ola bilər. Qazanılmış immunitet heyvanlarda və insanlarda keçirdiyi xəstəliklərdən sonra yaranır. Bu halda deyirlər ki, bu təbii qazanılmış immunitetdir. Yəni, qazanılmış immunitetdən bu aktiv immunitetin növlərinə aiddir. Təbii xəstəlik insan və yaxud da heyvan orqanizmi keçirirsə, bu zaman ona qarşı immunitet yaranır. Əgər immunitet orqanizmdə yer edilmiş spesifik biopreparatlar, vaksin, serum vasitəsilə yaranırsa, belə immunitet süni qazanılmış immunitet adlanır. Deməli, aktiv, burdan belə nəticə çıxır ki, aktiv immunitet, bir də təkrar eləmək istəyirəm ki, təbii və ya anadan gəlmə immunitet artıq immunitetlə doğulur həmin xəstəliklərə qarşı. Və bir misal çəkdik ki, məsələ, iribuynuzlu heyvan heç vaxt qızılcaya qarşı tutulmur, qızılca xəstəliyinə tutulmur. Deməli, bu, anadan gəlmə təbii immunitetdir və ümumiyyətlə bu xəstəliyə tutulmur orqanizm. Aktiv qazanılmış immunitet isə həmin xəstəliyə tutulur və ona qarşı orqanizmdə immunitet yaranır və bu immunitetdə, məsələ, insanların yoluxduğu qızılca xəstəliyi, bu, aktiv qazanılmış immunitet hesab edilə bilər. Özdə təbii immunitet hesab edilir, çünki həm də bu immunitet onlarda ömrü boyu qalır.
Yeridilmiş vaksinasiya və immunizasiya nəticəsində əgər deməli insanda immunitet yaranırsa, belə immunitetə dedik ki, aktiv süni immunitet deyilir. Qazanılmış immunitet ciddi spesifikliyi ilə fərqlənir. Yəni anadan gəlmə immunitet qeyri-spesifikdir. O bir neçə xəstəliklərə qarşı mövcuddur həmin immunitet və həmişə insan canlı orqanizmdə mövcud olur. Qazanılmış immunitet isə spesifik immunitetdir. Yəni yalnız bir növ patogen mikroorqanizmə qarşı davamlı qərələ gətirir. Təbii qazanılmış immunitet adətən təbii qazanılmış immunitet davamlı olur. Və hətta bir neçə dəfə təkrarlanandan sonra, bir dəfə, iki dəfə infeksiyadan sonra onlar ömrü boyu qalırlar. Məsələn, insanlarda bu həyatı boyu qalan immunitetə misal olaraq çiçək, qızılca xəstəliklərinə, infeksiyalarına qarşı olan yaranmış immuniteti göstərmək olar. Qazanılmış immunitetin də dedik ki, həm də passiv növü var, aktiv növündən əlavə. Burada aktiv immunitet vaksinasiya və ya infeksiyon xəstəliklər zamanı qazanılır. Hər iki halda orqanizm özü həmin müdafiə maddələrinin yaranmasında infeksiyon xəstəliyə qarşı iştirak edir. Süni yaradılmış aktiv immunitet az müddətdə davam edir. Məsələn, süni vaksinasiya və immunizasiya nəticəsində. Yəni, zəiflədilmiş, tutaq ki, törədicilərin vaksininin vurulması orqanizmə, bunlar qısa müddətdə davam edir. Lakin bununla belə yenə də orqanizm ona qarşı reaksiya verir. Süni yaradılmasına baxmayaraq. Aktiv immunitet bir neçə gündən sonra baş verir. Məsələn, 2 gündən sonra və yaxud da 10 gündən sonra baş verə bilər. Vaksin yeridildikdən sonra. Biofabriklərdə spesifik canlı və ya ölü mikrobların, canlı dedikdə bu zəiflədilmiş mikrob kulturası nəzərdə tutulur və yaxud da ölü mikrobların mikrob kulturasını qızdırmaqla və ya kimyəvi maddələrlə onları inaktivasiya edirlər və onların ölü hüceyrələrindən vaksinlər hazırlanır. Vaksin adətən dəri altına yeridilir, nəticədə orqanizm aktiv immunitet əldə edir. Passiv və ya zərdab immuniteti və yaxud da serum immuniteti deyirlər buna, orqanizmə hazır müdafiə maddələri daxil etməklə yaradılır. Bu xəstəliyi keçirmiş insanın qan zərdabına vurmaqla, zərdabını vurmaqla dahil olunur. Yəni, zərdabda antibakterial və ya antitoksin maddələr biofabriklərdə əldə edilir. Çoxlu sayda heyvan orqanizminə dəfələrlə infeksiya törədicisi yoluxdurmaqla, hiper deməli, immunizasiya yolu ilə, buna deyirlər, hiper immunizasiya yolu, vaksin vurularaq, vurulmaqla və ya toksin yeritməklə əldə edirlər. Nəticədə heyvanın serumunda qanının demək zərdabında çoxlu sayda spesifik müdafiə amilləri. Bunlara antitellər deyirlər. Antitellər toplanır, həmin heyvanlardan zərdab alınır. Heyvan və ya insan orqanizminə dəri altı inyeksiya yolu ilə yeridilir. Zərdab immuniteti orqanizmə yeridildikdən dərhal bir neçə saat sonra yaranır. Lakin qısa müddətli olur. O ancaq elə 2-3 həftə davam edə bilir. Belə immunitet passiv adlandırılır. Amma passiv adlandırılmasına baxmayaraq, bioaparat orqanizmə yeridilən kimi yenə orqanizm ona cavab reaksiyası verir. Deməli, burada fərq nədən ibarətdir? Bunlara bir zərdab vasitəsilə antitel yeridirlər. Biri var, məsələ, təbii o xəstəliyin törədicisi yeridilir, yoluxdurulur. Ona qarşı orqanizm özü antitel hazırlayır. Yəni, müdafiə elementləri hazırlayır. Süni, passiv süni demək, immunitetdə isə
həmin antitillərin özü xəstəlik keçirmiş heyvanın və yaxud da insanın qanının zərdabından zərdabı alınaraq ona yeridilir. Antitelin özü yeri, yəni müdafiə amilinin özü yeridilir. Beləliklə, deməli, onu da qeyd eləmək istəyirəm ki, bunlar hamısı, yəni bu immun sistem yenə də mərkəzi sinir sisteminin təsiri altında baş verir və təbii passiv immunitet uşaqlarda ana südü və yaxud da plasenta ilə ötürülür. Təbii passiv immunitet. Yəni orada ana südü vasitəsilə və yaxud da plasenta vasitəsilə antitellər yeridilir. Artıq onlara, yəni inyeksiya yolu ilə deyil, süni antitel deməli süni yolla antitel yeridilmir, təbii yolla anadan antitellər yeridilir. Xəstəliyin törədiciləri yox, antitellər, yəni müdafiə amilləri. İki cür, deməli, bundan əlavə iki cür immunitet müəyyən edilir. Bunlardan biri steril immunitet adlanır, digəri isə qeyri-steril. Steril immunitet nə deməkdir? Xəstəliyə tutulmamaq qabiliyyəti orqanizm sağaldıqdan və ya infeksiya törədicisi orqanizmdən yox olduqdan sonra davam edərsə, belə immunitetə steril immunitet deyilir. Yəni, artıq orqanizmdə xəstəliyin törədicisi yoxdur, amma immunitet davam edir. Yəni, həmin xəstəliyə qarşı orqanizmdə immunitet qalır. Bu, steril immunitet adlanır. Qeyri-steril immunitetdə isə orqanizmin törədicisi, xəstəlik sağalmasına baxmayaraq, orqanizmin törədicisi hələ mövcuddur orqanizmdə və təkrar yoluxma baş vermir. Çünki həmin orqanizmdə həmin yoluxucu, yoluxdurucu var. Həmin patogen mikroorqanizm var. Ona görə də yenidən həmin eyni uyğun xəstəliyə yoluxma baş vermir. Buna da deyirlər qeyri-steril immunitet və yaxud da infeksion immunitet adlanır. İmmunitetin fizioloji təbii faktorları hansılardır? İndi gəlin bunlarla tanış olaq. İnsan və heyvan orqanizmi patogen mikrobların orqanizmə daxil olmasına maneçilik törədən və ona öldürücü təsir edən bir sıra müdafiə mexanizminə sahibdir. Bu müdafiə vasitələri qeyri-spesifik adını almışdır. Onlar hər orqanizmdə mövcuddur. Qeyri-spesifik deyərkən onlar bir mikroba qarşı deyil, çoxlu mikroblara qarşı. Xəstəlik törədicilərinə qarşı müdafiə vasitələridir. Onların varlığı orqanizmin infeksion xəstəliyi keçirib-keçirməməsindən, vaksin və ya zərdabın yeridilib-yeridilməməsindən asılı deyil. Bu müdafiə amilləri bu və ya digər infeksion xəstəliyin törədicilərini neytrallaşdırır və yaxud da məhv edirlər. Və bu da çox güman ki, mikroorqanizmlərin makroorqanizmlərlə daima kontakta olması nəticəsində meydana çıxmışdır. Bunlardan biri dəri-selik bariyeri adlanır. Həmin faktorlardan, müdafiə faktorlardan biri, qeyri-spesifik faktorlardan. Zədələnməmiş sağlam dəri əksər patogen mikroblar üçün maniyə əngəl rolunu oynayır. Mikroblar orqanizmə dəri zədələndikdə, yaralandıqda daxil ola bilir. Dəri təkcə mexaniki bariyer rolunu oynamır, onu da demək lazımdır ki, o həm də mikroblara bakterisit təsir göstərən bir sıra maddələr ifraz edirlər. Dərinin bakterisit təsiri onun təmizliyindən çox asılıdır. Çirkli dəridə mikroblar daha uzun müddət qala bilirlər. Məsələ, buna misal olaraq mən dizenteriya bakteriyalarını göstərmək olar ki, onlar çirkli əllərdə 2 saat 30 dəqiqə qala bilir, hesablamalar göstərmişdir ki, yuyulmuş əllərdə isə 20-25 dəqiqə orada qala bilirlər. Ağzın, burunun, gözlərin və digər orqanların selikli qişası da mikroblara öldürücü təsir göstərir. Onlar həmin öldürücü təsir, bu selikli qişanın ifraz elədiyi maddələrin tərkibində xüsusi yeri tutan lizosimin adını çəkmək istəyirəm. Lizosim həm də tədqiqatçılar tərəfindən daha yaxşı öyrənilmiş maddədir.
Lizosim göz yaşında daha aktiv vəziyyətdə olur. Lizosimin əmələ gəlməsi və fəaliyyəti bir sıra səbəblərdən asılıdır. Xüsusilə, əgər orqanizmdə A vitamini çatışmadıqda, lizosim göz yaşının tərkibində miqdarca çox az olur. Tüpürcəkdə və yaxud da ağız suyunda da lizosim vardır. Buna görə də ağızda əmələ gələn yaralar, əgər müşahidə etmişsinizsə də, onlar tez sağalırlar. Heyvanlarda əmələ gələn yaraların, yəqin ki, siz də təbiətdə müşahidə eləmişsiniz, onlar bədənlərini yalayırlar, yaralarını yalayırlar. Bu, çox, deməli, yəqin ki, tüpürcəyinin, ağız suyunun tərkibində olan lizosimlə əlaqədardır ki, onlar yaranı yalamaqla yaranın tez sağalmasına səbəb olurlar. Bundan əlavə, bu bayaq indi qeyd elədiyimiz dəri selik bariyeridir, sonra ağız selikli qişalar, ağızın, burnun, gözün selikli qişasıdır. Bunlar daxili, xarici üzr istəyirəm bariyerlər adlanırlar, qeyri-spesifik bariyerlər içərisində. Və daxili bariyerlər də mövcuddur. Yəni, mikroorqanizmlərə təbii olaraq orqanizmdə müdafiə bariyeri olan deməli, daxili bariyerlər vardır. Bunlara bilirik ki, mikroorqanizm dəridən selikli qişalar vasitəsilə orqanizmə daxil olur. Və həmin orqanizmə daxil olan, əgər buradakı maniyələrdən, yəni o xarici, qeyri-spesifik bariyerdən keçmək imkanına malik olursa həmin patogen mikroorqanizm, buradakı bariyeri aşıb keçirsə, o artıq daxildə yeni bariyerlərlə, yeni müdafiə vasitələri ilə qarşılaşmalı olurlar. Yəni, dəridən, selikli qişadan orqanizmə keçən mikroblar limfatik düyünlərdə saxlanılır və orada yavaş-yavaş məhv olur. Toksinlər isə neytrallaşdırılır. Böyrəkdə bakteriyalar fagositoza uğrayır. Mikrobları dalağın hüceyrələri, böyrəyin və digər orqanizmlərin, orqanların hüceyrələrinə daxil olmağa həmin vasitələr, yəni orqanizmin daxilində olan bariyerlər orqanlara, digər orqanlara keçməsinə mane olur. Mədə şirəsi də bu deməli, cəhətdən çox deməli, xeyir, deməli, patogen mikroorqanizmlərin məhv edilməsində böyük rol oynayır. Mədə şirəsinin tərkibində bildiyiniz kimi xlorid turşusu var və onun hesabına mikroblar, o həmin xlorid turşusu mikroblara öldürücü təsir göstərir. Və bağırsağın epiteli limfatik folikulları, limfatik folikullar fagositoz sayəsində patogen mikroorqanizmlərin qana keçməsinin qarşısını alır. Görürsünüz, nə qədər daxildə də xeyli, yəni patogen mikroorqanizmin yolunda bu qədər bariyerlər var. Və bunlar olmasaydı, təbii ki, insanlar, insan orqanizmi bu qədər, yəni uzun müddətli yaşaya bilməzdi. Bu qədər ətrafda bilirsiniz, patogen mikroorqanizmlər, ümumiyyətlə mikroorqanizmlərlə hər yerdə çoxlu sayda və onlar bilirsiniz, çox sürətlə çoxalır. Onlar bizi o qədər əhatə edir və o qədər çoxlu saydadırlar ki, bu bariyerlər olmasaydı, orqanizmlər əlbəttə ki, yaşaya bilməzdi. Bağırsaq mikroflorasında saprofit nümayəndələri patogen mikroorqanizmlərin inkişafına tormuzlayır, onların inkişafının qarşısını alırlar. Bundan əlavə, bu limfatik düyünlər, mədə şirəsi, dedik, öldürücü təsir göstərir. Həm də mikroorqanizmlərə, həm də humoral faktorlar da var ki, onlar da immunitetin yaranmasında böyük rol oynayır, yəni orqanizmin müdafiə olunmasında, patogen mikroorqanizmlərdən müdafiə olunmasında çox böyük əhəmiyyətə malikdir. Latınca bilirsiniz ki, humor maye deməkdir. Patogen mikroorqanizmlər orqanizmin mayeləri, ilk növbədə də qanın zərdabı onlara öldürücü təsir göstərir. Zərdabın müdafiə funksiyası onda olan xüsusi maddə, aleksin adlanır və yaxud da komplement adlanır. Həmin maddələrin hesabına onlar bu müdafiə funksiyasını yerinə yetirə bilirlər. O, yüksək təsirə malik olur və qeyri-spesifikdir. Yəni, müxtəlif mikroblara qarşı təsir göstərə bilir. Komplementdən başqa, insan və heyvanın qanında digər bakterisit maddələr də var.
Bu bakterisit maddələrə misal olaraq məsələ leykini, lizini, lizosimi, laktoferini və digərlərini göstərə bilərik. Onlar da qeyri-spesifik xüsusiyyətə malik olan maddələrdir. Bu maddələrin içərisində interferonun da adını çəkmək istəyərdim. Interferon çox geniş yayılmış, tədqiq olunmuş bir maddədir. O, təbii immun faktor adlanır, immunitet faktoru adlanır. Viruslar tərəfindən törədilən xəstəliklərin sağalmasında ondan bir vasitə kimi geniş istifadə edilir hal-hazırda da. Və 80-ci illərdə interferonun müxtəlif onu təsnifatlandıranlar müxtəlif formaları müəyyən edilmişdi. Alfa interferon, beta interferon və gamma interferon. Bunlar interferon maddəsindən hal-hazırda da virus əleyhinə vasitə kimi geniş tətbiq olunur və istifadə edilir. Meşnikov, böyük rus alimi, immunoloq, fagositor nəzəriyyənin banisidir. O, bu nəzəriyyəni 1887-ci ildə yaratmışdı. Meşnikov diqqəti ona yönətmişdi ki, bir hüceyrəli mikroorqanizmlər yolunda rast gəldiyi hissəcikləri udur, həll edir. Həll edə bilmədiyinlərini isə kənarlaşdırır. Hüceyrə daxili qidalanma Meşnikov tərəfindən müəyyən edilmişdi. Bilirsiniz ki, deməli, çox hüceyrəli orqanizmlərdə də hüceyrə daxili həzm var və beləliklə hüceyrə daxili həzm bir hüceyrələrin qidalanma məqsədlərinə xidmət etdiyini müəyyən etmişdi. Və o, deməli, ali orqanizmlər hüceyrələrində də həmin hüceyrə daxili həzmin saxlandığını müəyyən elədi və Meşnikov qeyd edirdi ki, heyvan orqanizminə daxil edilmiş kənar həll olmayan maddələr onun ətrafında mezodermal hüceyrələrin, hərəkətli hüceyrələrin ilk növbədə də leukositlərin toplanmasına səbəb olur. Ona görə də o hesab edirdi ki, mezodermal hüceyrələr zərərli təsirlərə, patogen mikroblara qarşı bir müdafiə funksiyası daşıyır. Meşnikov bir sıra çox sadə təcrübələr aparmışdı. O, dəniz ulduzunun şəffaf sürfələrinə qızıl gül tikanını batırır, bir neçə saatdan sonra yaranın ətrafında çoxlu sayda hərəkətli hüceyrələrin yığıldığını görür. Sonra o, su heyvanlarından dafniyanın deməli, bədəninə göbələk sporu daxil edir və sonra mikroskopla müşahidə aparır. Müşahidə nəticəsində görür ki, sporların o hərəkətli hüceyrələr tərəfindən əhatə olunduğunu və udulmasını görür və Meşnikov həmçinin Sibir xorası mikrobunun dovşan orqanizmində fagositoza uğradığını da müşahidə edir. Bu hadisə fagositoz adlanır. Yəni, hüceyrələr fagositlər adlandırırlar. Qanın fagositləri amöbə bənzər hərəkət edən xemotaksis həssaslığa malik hüceyrələrdir. Müəyyən mikroba qarşı həssaslığa malik olan insan və ya heyvan orqanizmində fagositar reaksiya yoxdur və ya zəifdir. Bu, həssas orqanizmlərə aiddir. Əksinə, immun sistemi, yəni infeksiyon xəstəliyə qarşı davamlılıq orqanizmdə, immun sistemi davamlı olan orqanizmdə tez bir zamanda üzə çıxır. Fagositar aktivlik orqanizmin digər müdafiə mexanizmi ilə birlikdə daha dayanıqlı immunitet meydana gətirir. Fagositar aktivliyi fiziki və kimyəvi faktorların təsiri ilə gücləndirmək və ya zəiflətmək olar. Məsələn, aşağı temperatur, xinin, xolesterin fagositlərin aktivliyini aşağı salır. Bədənin normal temperaturu, kalsium, magneziyum, kalium yodid, vitaminlərin normal miqdarı, burada C vitamini, A vitamini, B qrup vitaminləri normal miqdarı immuniteti aktivləşdirir. Sübut edilmişdir ki, müəyyən antigenin təsiri ilə orqanizmdə spesifik maddələr əmələ gəlir. Müdafiə maddələri ki, bunlara da antitellər deyirlər. Antigen bioloji mənşəli yüksək molekullu kolloid maddələrdir. Onlar orqanizmə parenteral yeritdikdə, yəni dəri altı inyeksiya vasitəsilə yeritdikdə antitellərin əmələ gəlməsinə səbəb olur. Antitel isə
immun maddələr hesab edilirlər. Onlar spesifikdirlər. Yəni hansı patogenə qarşı əmələ gəlirsə, yəni bir növə qarşı əmələ gəlir, onu deməli məhv eləməyə çalışır. Bunlar yəni ona görə də spesifik adlanırlar. Antigenlərin təsiri ilə toxumalarda əmələ gələrək onları zərərsizləşdirir. Əsasən limfatik düyünlərdə, dalaqda əmələ gəlir antitellər və qana daxil olurlar. Yalnız deməli antitellərin əmələ gəlməsi üçün antigenlər dedim ki, parenteral olaraq orqanizmə daxil edilir, amma onlar həzm traktı vasitəsilə orqanizmə yeridilməsi düzgün deyil, çünki həzm şirəsi antigenlərin spesifik xassələrini dəyişikliyə uğradır. Antitellər əsas etibarilə dedik ki, dalağın limfoid toxumalarında və limfatik düyünlərdə əmələ gəlir, qana keçir. Və qana keçdikdən sonra da orqanizmdə digər hüceyrə arası mayələrə və s. digər mayələrə daxil olur. Antitelin sintezi limfoid toxumanın hüceyrələrinin nüvəsinin DNT-sinin nəzarət altında baş verir. DNT molekulunda çoxlu sayda müxtəlif antitellər kodlaşmışdır. Müxtəlif tədqiqatçıların verdiyi məlumata görə insan orqanizmində 175 mindən artıq müxtəlif tipdə antitel sintez oluna bilər. Güman edirlər ki, antigenlər DNT-nin müəyyən geninə təsir etməklə antitel sintezinə səbəb olurlar. Nəticədə DNT-nin həmin sahələri məlumat erintisi əmələ gətirir. Antigenin dəfələrlə yeridilməsi nəticəsində, yəni 2 dəfə, 3 dəfə yeridilməsi nəticəsində hüceyrədə çoxlu aktiv və çoxlu sayda antitellər sintez olunmağa başlayır. Mikrobun canlı hüceyrəsinin, ölmüş mikrobların və onların toksinlərinin orqanizmə bir dəfə süni yeridilməsi nəticəsində 2-4 sutkada antitellər toplanır. Onların sayı 6-9-cu sutkada maksimuma çatır, 14-cü gün bitəndə isə onların sayı azalmağa başlayır. Antigenlə antitellərin reaksiyalarının xarakterindən asılı olaraq antitellərə müxtəlif adlar verilir. Məsələn, bunlar aglutininlər, presipitinlər, opsoninlər, bakteriolizinlər, antitoksinlər və s. adlandırırlar. İndi aglutininlər haqqında istəyirəm biraz məlumat verəm. Bunlar mikrobların yapışmasını bir-birinə, deməli mikrob hüceyrələrini bir-birinə yapışdıraraq aglutinasiya reaksiyasına uğradır və nəticədə onlar pıxtalaşmış şəkildə və yaxud da dənlər şəklində sınaq şüşəsinin dibinə çökür. Bunu öyrənmək üçün, bu prosesi öyrənmək üçün deməli xəstənin qanını alıb onun zərdabını sınaq şüşəsinə tökürlər. Üzərinə müəyyən antigen əlavə edirlər. Çünki artıq o xəstələnmiş, həmin eyni xəstəliyə yoluxmuş, uyğun xəstəliyə yoluxmuş deməli, canlının qanında artıq antitellər əmələ gəlmişdir həmin xəstəliyə qarşı. Onun zərdabını alırlar, təbii ki, içində antitel var və onu sınaq şüşəsinə tökürlər və antigenlə də təsir edirlər. Uyğun mikrobun antigeninlə təsir edirlər və onda qan zərdabı mikroblarla aglutinasiya reaksiyasına girir. Sağlam orqanizmdə bu baş vermir. Sağlam orqanizmin qanında, zərdabında bu baş vermir bu proses. Və nəticədə bakteriyalar yapışaraq sınaq şüşəsinin dibinə çökürlər, pıxtalar şəklində çökürlər və adi gözlə görünürlər. Aglutinasiya reaksiyasından bursilyoz, paratif, leptospiroz və digər yoluxucu xəstəliklərin diaqnostikasında istifadə edilir. Presipitinlər də immunoloji çöhmə reaksiyalarıdır. Bu da presipitinlərin deməli bu çöhmə reaksiyasının aparıldığı sınaq şüşəsinin görüntüsüdür və burada bu deməli aydın şəkildə əmələ gəlmiş bu antigenlə zərdabın görüşdüyü yerdə ağ zolaq əmələ gəlir. Bu aydın şəkildə görsənir. Deməli onlar presipitasiya reaksiyasında antigen əvvəlcə sınaq şüşəsində bulanıqlıq əmələ gətirir tökən əlavə edəndə. Sonra isə ağ çöküntü, zülal çöküntüsü
sınaq şüşəsinin dibinə yığılır və adi gözlə müşahidə eləmək olur. Presipitasiya reaksiyalarından Sibir xorasının diagnostikasında məhkəmə tibbi ekspertizalarda istifadə edilir. Opsonillər mikrob hüceyrəsinin yeyici təsir göstərir, o aşılayıcı təsir göstərir və onun fagositozunu asanlaşdırır. Bakteriyolizinlər komplementin, komplement deyəndə bundan əvvəl qeyd elədim ki, zərdabda olan antitellərdir. Komplementin lizisini, lizisə uğradır, yəni onu əridir. Antitoksinlər isə toksinlərin fəaliyyətini neytrallaşdırırlar. Antitelin təbiəti bu qeyd elinən bu deməli bu aglutininlər, depresipitinlər, opsoninlər, bakteriyolizinlər və antitoksinlər bunların təbiəti hələ tam öyrənilməsə də ancaq onlar haqqında o məlumdur ki, bu maddələr zülal təbiətlidir. Tərkibinə görə zərdabın normal zülalına, yəni globulinlərə yaxındır. Antigen və antitellər haqqında təlim böyük praktik əhəmiyyət daşıyır. Belə ki, antitellərin immunitetdə rolu çox böyükdür. Onlar orqanizmin müdafiəsi üçün çox böyük əhəmiyyətə malikdir. Belə ki, antitoksinlərdən toksinlərin zərərli təsirini neytrallaşdırmasında bakteriyolizinlərdən və bakteriyosit maddələrdən mikrobların onların öldürülməsində, məhv edilməsində və yaxud da əridilərək orqanizmdən azad edilməsində opsonillər mikroba təsir edərək onu fagositoza hazırlayır və orqanizmin müdafiəsini gücləndirir. Yapışmış çökdürülmüş aglutinasiya reaksiyası nəticəsində aglutinlər təsiri ilə mikrob hüceyrələri sağ qalmasına baxmayaraq lizinlərin təsirinə asanlıqla məruz qalırlar və orqanizmin müdafiəsində digər antitellərin də iştirak edirlər ki, bunlar da immun sisteminin bir hissəsi, immun mexanizmin bir hissəsi hesab edilir. Yəni, beləliklə, orqanizm bu və ya digər infeksiyaya, fagositoza, humoral faktorlara, spesifik antitellərə, qeyri-spesifik təbii davamlılıq faktorlarına, dəri, selikli qişa, lizosim, komplement və s. sayəsində demək, bunların nəticəsində immun sistemini yaratmış olur və təbiətdə təbiətən yaranmış bu mexanizm patogen mikroorqanizmlərə, infeksiyon xəstəliklərə qarşı mübarizədə çox effektli təsir göstərir. Əziz tələbələr, bugünkü mühazirəmiz bu qədər. Gələn mühazirələrimizdə görüşənə dək, ümid edirəm ki, gələn mühazirəmizə dək bu biz auditoriyamızda, öz auditoriyalarımızda görüşəcəyik. Sağ olun.